Orxan Zeynallı 5 iyun 1989-cu ildə Bakı şəhərində anadan olub. Orta təhsilini Bakı Türk Liseyində aldıqdan sonra 2006-cı ildə Bakı Dövlət Universitetində daxil olub. Orxan Zeynallı musiqi fəaliyyətinə aid ləqəbi ilə 2007-ci ildə başlayıb. OS qrupun tərkibində 5 il ərzində yüzlərlə mahnının və 50-dən çox konsertin reallaşmasında iştirak edib. Qrup 2012-ci ildən sonra solo fəaliyyətə keçir. Orxanın ilk albomu Biz İnsan Deyilik 2010-cu ildə işıq üzü görmüşdür. Bundan başqa onun Yaş Gəlir, Gravitasiya, Buz Uşağı albomları da mövcuddur. Karusel, İllər Sonra, 40-cı Paralel, Bir də Gəlsəm kimi solo trekləri ilə dinləyicilərinin rəğbətini qazanmışdır. 2016-cı ildə ABŞ-yə köçsə də, 2022-ci ildə yenidən Azərbaycana qayıdır və verdiyi bir çox solo konsertlər və maraqlı treklərlə dinləyicilərini sevindirmişdir. Rüzgar 1991-ci ildə Sumqayıtda anadan olmuşdur. Rüzgar ləqəbini özünə gənc yaşlarından götürmüş və bu adla bir çox işlərə imza atmışdır. 2013-cü ildə hələ ki 1% treki ilə ilk dəfə rep sənətinə addımlarını atmışdır. Karyerasının başlarında Neutral Zona adlı Sumqayıt zonasını təmsil edən qrupda fəaliyyət göstərmiş, solo karyerasında isə Sərt Əsinti 1, Sərt Əsinti 2, Sərt Əsinti 3, Oyan, Elçi albomları işıq üzü görmüşdür. Yenə gedirəm, Dəli, Terrorist, Unuduram trekləri özünün məşhur singllarındandır. 2018-ci ildə Yenə gedirəm trekinə görə narkotikdən istifadənin açıq təbliği səbəb göstərilərək 30 sutka həbs olunmuşdur. Hazırda isə Aydın albomundan singllar paylaşaraq yenidən rep səhnəsinə addımlarını atır. OGB 1987-ci il 18 oktyabrda Bakı şəhərində anadan olub. 2005-2009-cu illərdə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin rejissorluq fakültəsində təhsil alıb. Rep səhnəsinə 2006-cı ildə Qarabasma qrupunun tərkibində başlayıb. 2008-ci ildən solo olaraq musiqi fəaliyyətində davam edir. 2015-ci ildə reper Erici ilə birlikdə Aftermath labelini yaradıb. Bir müddət Synapse label ilə əməkdaşlıq etmiş, Kəllə-Kəlləyə və bir çox Cypher tipli rep layihələrinin həmməllifi olmuşdur. Mini və Qara Qutu kimi albomlarının 30 Gram Gruz, Stalker, Portal kimi singlların müəllifidir. Orxan Qarabasma həmçinin bir çox müğənnilər yazılan mahnıların müəllifidir. Erici 1987-ci ildə Bakı şəhərində anadan olmuş, 2005-2009-cu illərdə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin rejissorluq fakültəsində təhsil almışdır. Fəaliyyətinə G-Coast adlı rep labelında başlamışdır. Daha sonra fəaliyyətinə Madhouse Community'də davam etdirmişdir. Mini, Acapella of Underground albomlarının həmməllifi, Urbaniya, Vigilant albomlarının müəllifidir. Rockstar, Suallar, Nümunə kimi trekləri aralarında ən məşhurlarındandır. 2025-ci ildə narkotik dövriyyəsi və oğurluq ittihamları ilə həbs edilmişdir. Epi 15 yanvar 1999-cu ildə Bakıda anadan olmuşdur. 2005-2016-cı illərdə 45 nömrəli orta məktəbdə təhsil almışdır. O, 2013-cü ildən etibarən Bizim Era studiya ilə replə məşğul olmağa başlamış, 2014-cü ildən Barhom adlı qrup yaratmış və Dağlana kimi rəhbərlik etmişdir. 2015-ci ildə 6 trekdən ibarət Epinin ədəbiyyat albomu işıq üzü görmüşdür. 2018-ci ilin avqustunda 420 qrupunda fəaliyyətə başlamış və bu 2022-ci ilə qədər davam etmişdir. Epinin ədəbiyyatı, Epidemiya, Random adlı albomlar mövcuddur. Göllərə aşıq biri, Bir gün prezident olsam, Epi kimdir trekləri böyük şöhrət qazanmışdır. Həmçinin Epi Battle MC kimi də tanınır və keçirilən bir çox battle-la qalib gəlib. 2025-ci ildə Pasterlə battle-dan sonra 30 sutkalıq həbs olunmuşdur. Aslihan 1991-ci ildə Zaqatala rayonunda anadan olmuşdur. Aslihanın ilki 2008-ci ildə Tabe Ol treki olub. 2012-ci ilə qədər Çöçi ləqəbi ilə həvəskar, 2012-ci ildən isə tam professional şəkildə fəaliyyətinə davam edir. Aslihanı hip-hopa cəlb edən, bir növ bu yola çəkən Türk repinin öndə gedən simvallarından olan Cəza olmuşdur. Ölkə miqyasında isə Onlar adlı treki ilə tanınmışdır. Fəaliyyəti dövründə Brand, To Gladiator, Extra, New School albomlarını ərsəyə gətirmişdir. Sevgidən yazmayıblar, Onlar, Xuliqan, Yalnızlar kimi treklərin müəllifidir.